23 noyabr 2020 yıl. Şuşa taş aldı kendi. Geldi. Dağların arasından çıkan güneş şuaları kendine düşür. Taş aldı kendi şu anda. Ha, magazinde. Nadejda, paltar. Bu kəndin adının daşaltı olmağının səbəbi cuman oldu ki, bu dağdır. Çünki sanki daşın altındadır. Dağ deyil, bir daşdır yuxarıya qoymuş. Şübhəsiz. Bir telefon gözəl mənzərələr var. Senin tarafın. Kendin kisi magazin. Her şerde, sarısın içine tüm tam bağlı. Evler, kisi Ermeni evler. Yakin ki bu evler tarihin azı zamanı olur. Ne diye bilirsin şu hakkında? Terzime kitapları. Bura Azerbaycan'ın yüzlerle şehit verdiği daşaltı ameliyatı deyilen yer. Allah bütün şehitlerimize rahmet eylesin. Burada eziyet çeken şehit olan şehitlerimize Allah rahmet eylesin. Onların kisası alındı. Hatırlarlar ki yeni daşaltı əməliyyatında, köhnə daşaltı əməliyyatında burada böyük itkilər vermişik. Bəli. Ona görə deyirəm ki, yüzlərlə şəhidimiz burada satqınlar tərəfindən məhv olunmuşdu. Amma indi... Patlaş. Düşüb hamısı düşüb. Bura da şişə şişək var. O belə, üzü belə. Yaxşı. Montuna, Qulaqcıya. Sumqayda, Cəllabada. Söz dayımlarımıza salamlar. Qonumdan adım Cəllaba. Qəşəm mənzərədir. Baxdımızdan güneş də çıxdı. Donuza bir daş atın. Daş var, şəhət atın. Deməli, ermənilər müharibənin qızğın vaxtında dünya başqa ölkələrində yaşayan ermənilər məscidlərin içində donuz salırdılar. Sırf bu müharibənin qızğın vaxtında. Ona görə indi bu donuzu güllə atmam. Nə? Maçlığa 5 yıldız düşə. Düşməz o. Sağ ol, şəkillərə başlayın, sağ ol. Gət sən də sən də düşkən. Selam ya, selam var.